Bakış bucağımız yine riyal olsun ve tevhidi olsun. Tevhidi olmasa ondan sonra boşanma onun için tez baş verir. Hoşum gelmedi, sözüm geçmedi, falan lazım değil ki senin sözün hemşe geçsin. Dünya imtihandır. Aileden imtihandır. Bəzən Allah elə birini nəsib edir ki, sən onun əli ilə tərbiyə olasan. Bir halca düşür yanıma, deməyəcəkdim, yox deyirəm, vaxt var. Baxışla bağlıdır. Onu deyim, yavaş-yavaş sözümü tamamlayayım. Kaşiful Qita böyük İslam alimlərindəndir. Məşhur alimdir, mərzi təqliddir. Həm də arifdir. Bunun özü şəkli də var. Cüssəsi çox zəyif və kiçik cüssəli bir adamdır. Qarşıqlı xəta. Heç nə qədər bundan qabaq dünyasını dəyişib illər öncə. Bunun xanımı Ərəb xanımıdır, İraqlıdır. O da əksinə cüssəli bir xanımdır. Möhkəm, canlı. Şagirdləri, tələbələri eşidirlər ki, Qarşıqlı xəta. Onun şagirdləri eşidirlər ki, bunun xanımı, buna incidir evdə. Hətta bəzən vururdu. Xəbər tuturlar, yaxınlaşırlar ki, Allah bizə icazə ver, xanımlarımız geçsin, onu başa salsınlar. Onunla danışsınlar, lazım olsa ədəbləndirsinlər adamı. Ki, bu nə işdir sən? Üçdə idi, Arifə bu cür alçaldırsan. Adir dedi ki, yox, yox, yox. Qətiyyən bu işi görmüyüm. Bundan sonra kim istəyir əməl eləsin, istəyir eləməsin. İslam yəni bu, baxın. Dedi, yox, o neymətdir mənim üçün. Bunlar çaşıb qalırlar ki, necə neymət? Deyir, baxın, mən ərzəyi təqdir edəm, müctəhidəm, aliməm. Nəcəfdə Həzrət Əleyhisselamın hərəmində də cəmat namazı qılırmış. 23 cəmat namazları imam cəmat imiş. Deyir, mən hərəmə ki girirəm, cəmat salavat deyir, durur ayağa, çaşıram. Elə bilirəm, mən də nəsə olmuşam. Qürur tutur vücudumu. Allah bu xanımı mənə neymət verib ki, evə gələndə bilim ki, yox, mən bir şey deyiləm. Yoxsa mən çaşaram. Bu cür olur, insanlar bu cür çaşır. Nəfs belədir. Nəfs insanı özündən çıxardır. Görürsünüz baxışını. Mən burada baxışa görə deyirəm məsələni. Baxışı görürsünüz. Tohid yəni bu. Hər bir şeydən bir Allah şünaslıq dərsi çıxardır. Bir tohid nöqtəsi.